Xalqımızın şanlı tarixinə daxil olan 28 may 1918-ci il Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması gündür. Bu gün tarixdən 103 il keçir. Hər il Azərbaycan xalqı bu günü böyük sevinçlə əlamətdar hadisə kimi qeyd edir. Çünki şərqdə ilk demokratik dövlət quruluşunu yaratmış Azərbaycan Xalq Cümhuriyyəti istiklaliyətimizi elan edərək xalqımızı müstəqillik əzmini nümayiş etdirmişdir. Məmməd Əmin Rəsulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti Türk və İslam dünyasında ilk parlamentli cümhuriyyət, bir üç demokratik, hüquqi və dünyavi dövlət nümunəsi idi. Dəmin 23 sayfa fəaliyyət göstərməsinə baxmayaraq, İct respublika dövründə həyata keçirilən tədbirlər müstəqil dövlətçiliyimizin əsasının yaradılması və gələcək inkişaf yollarının müəyyən edilməsi baxımından böyük əhəmiyyət kəsb etmişdir. Xalqımız yeni tarixi şəraitdə öz dövlət müstəqilliyini bərpo etdikdən sonra ümummilli liderimiz Heydər Əliyevin rəhbərliyi altında Xalq hüriyyətinin ənənələrini əsas tutaraq müstəqil Azərbaycan dövlətini yaratdı. Bu əlamətlər tarixi gün münasibəti ilə bütün Azərbaycan xalqının ürəkdən təbrik edir. Dövlətinizə əbədi müstəqillik və suverenlik, millətimizi isə bu yolda əzmkarlıq və qabın güc bilsiy arzuları. Respublika gününüz mübarək. Gördüm yolalarda dənizin sahibi 要做什么？子。